Masalıdan daha bir bəd xəbərimiz var. Belə ki, burada 33 yaşlı kişi bıçaqlanaraq öldürülüb. Qətl hadisəsi rayonun Satıroba kəndində qeydə alınıb. Kənd sakini Təyyar Quliyev bugün səhər saatlarında yaralı vəziyyətdə kənd ərazisində evindən kənarda elə öz həmyerliləri tərəfindən yolda tapılıb. 3 bıçaq zərbəsi alan yaralı dərhal Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin müdaxiləsinə baxmayaraq çox təəssüf ki, o xəstəxanada dünyasını dəyişib. Meyidi Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə aparılıb, faktla bağlı Masallı rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır. Səhər-səhər evdə oturmuşdum, bir dəqiqə bacım gəldi, evdəki bacım. Mən dedi ki, bəs belədir, deyirlər ki, təyər evə gəlməyib, yıxılıb harada, kəndi qırağında. Biz də getdik orada, gördüm, mədə vurublar da onu da, bilmirik ki, kim eləyib, nə eləyib. Sonra götürdük, apardık, bannisə, keçindi de.